Rusiyada məşhurlaşan Azərbaycanlı bloqer Hüseyn Həsənovun başına iş gəlib. Dubaya yollanan bloqerin Rusiyada müvəqqəti qeydiyyatının vaxtı bitib. Buna görə də onun adına olan bütün avtomobil nömrələri ləğv edilib. Bu haqqda paylaşım edən Hüseyn 10 milyon rubl, yəni 208 min manat ziyanə düşdüyünü deyib. Bloqer bunun səbəbini Moskvadakı mənzilinə qeydiyyata düşə bilməməsinə əlaqələndirib. Stad. Dəyəri 10 milyon rubl olan nömrələrim ləğv olundu. Məcburiyyətdən yeni nömrə alıb dəyiştdim. Dəbicki bu müvəqqətidir. Daha yaxşı nömrələr alacağam. Amma həyatımda nə baş verməsini anasını olmayaraq, daha yaxşı olacağına inanıram.